Avropa İttifaqı Şurası Rusiyaya qarşı 6-cı sanksiyalar paketinin təsdiqlənməsi prosedurunu yekunlaşdırıb. Sanksiyalar paketi artıq rəsmi olaraq qəbul edilmiş sayılır. Bu barədə Avropa İttifaqı Şurasının mətbuat xidməti məlumat yayıb. Sanksiyalar ittifaq ölkələrinin 6 ay ərzində Rusiya neftinin, 8 ay ərzində isə neft məhsullarının ithalından imtinanı nəzərdə tutur. Bundan əlavə, sanksiyalara boru kəməri ilə neft daşımaları istisna olmaqla, dəniz yolu ilə daşınan Rusiya neftinin mərhələli şəkildə dayandırılması daxildir. Cəza tədbirləri həmçinin Sberbank, Rosselhozbank və Moskva Kredit Bankının SWIFT-dən ayrılmasını nəzərdə tutur. Bu arada Britaniya hərbi kəşfiyyatının məlumatına görə, Ukraynaya qarşı 100 günlük geniş miqyaslı müharibədə Rusiya heç bir strateji məqsədə nail ola bilməyib. Britaniya Müdafiə Nazirliyinin bəyanatında deyilir ki, Rusiya qüvvələri Kiyev və Ukraynanın güc mərkəzlərini ələ keçirmək üzrə ilkin planlarını həyata keçirə bilməyib. Ukraynanın inatkar müqaviməti və ilk 24 saat ərzində Rusiya tərəfinin Qostomel aerodromunu ələ keçirə bilməməsi səbəbindən hücum dəf edilib deyə nazirlik Twitter hesabında yazıb. Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov isə bildirib ki, Ukraynada keçirilən xüsusi hərbi əməliyyatda müəyyən nəticələr əldə edilib və əməliyyat bütün məqsədlərə çatana qədər davam edəcək. Yeri gəlmişkən, Rusiyanın Xarici İşlər Nazirliyinə Birləşmiş Ştatların kütlə informasiya vasitələrinin nümayəndələri dəvət edilib. Bu barədə nazirliyin sözcüsü Mariya Zaxarova bildirib. O, Rusiya mətbuatının Birləşmiş Ştatlarda fəaliyyətinə maneələr olduğunu və bu ölkədə Rusiyalı jurnalistlərin işi normallaşdırılmayacağı təqdirdə sərt cavab tədbirlərinin görüləcəyini vurğulayıb. Xabər Əliyeva, Könül Məmmədova, ASTV Xəbər.